Bakıda yerleşen otellerden birinde menedjer vəzifesinde işleyen xanımın pul qabısını uğurlayan şəxsə hökm oxunub. Doğru Xəbər Azərbaycan kanalı Qaynar Info istinadən xəbər verir ki, 1992-ci il təvəllüdlü Bakı şəhər sakini Cavid Qəmbərov tanış olduğu xanımla birlikdə otelə gedib. Cavid qadınla otelin 5-ci mərtəbəsində yerleşen otaqda birlikdə qalıblar. O birlikdə gecələdiyi Meyin adlı qadın yatarkən otaqdan çıxıb və 5-ci mərtəbənin dəhlizində gəzərkən üzərində depo yazılmış qapının açıq olduğunu görüb. Ətrafda heç kimin olmadığını əmin olduqdan sonra isə həmin otağa daxil olub və otel menecerinə məxsus əl çantasından pul qabının içərisindəki 537 manat pulu oğurlayıb. Məhkəmənin qərarı ilə ona 1 il 11 ay 26 gün müddətinə azadlığın məhdudlaşdırılması cəzası təyin edilib. Təqsirləndirilən şəxsin üzərinə yaşayış yerini axşam saat 23:00-dan səhər saat 6-ya qədər tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək vəzifəsi qoyulub.